Salam. Tamaşaçılarımızın nəzərinə çatdırım ki, hədəf proqramı bugündən artıq mövsümdən bəllidir. Biz həftədə 5 dəfə sizin hüzurunuzda olacağıq və günün əsas mövzusu, hadisələri barədə aktual söhbətləri sizə təqdim edəcəyik. Günləri birinci görüşümüzdür və hədəfin qonağı Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevdir. Sahil müəllim, mən sizi salamlayıram. Çox sağ olun ki, razılıq verdiniz proqramımızda iştirakınızı. Təşəkkür edirəm, xoş gəldiniz. Sağ olun, çox sağ olun. Və təbii ki, bu istiqamətdə biz vaxt aşırıq sizinlə görüşürük. Siz tez-tez Azərbaycan televiziyasının qonağı olursunuz və bu onunla bağlıdır ki, ilk növbədə bizim dövlət rəhbərimiz Prezident İlham Əliyevin çox fəal, aktiv, mən deyərdim, sosial proqramlara verdiyi bir qiymət var, onun xüsusi diqqəti var bu proseslərin üzərində. Çünki insanların rifahının artması, xüsusilə də həssas təbəqələrin ehtiyacların ödənilməsi dövlət rəhbəri üçün ən önəmli, ən strateji məsələlərdən biridir. Və bilirəm ki, sizin nazirki də bu istiqamətdə çox əzmlə, çox böyük həvəslə çalışır. Və həmişə bölüşməyə vacib xəbərləriniz olur. Gəlin, bu günlərdə əsas məsələlərdən başlayaq. Çox sağ olun Tofiq müəllim. Həqiqətən də çox düzgün qeyd etdiniz. Cənab Prezidentin siyasətində sosial xətt, sosial istiqamət, sosial müdafiə tədbirləri hər halda ana xətti təşkil edir. Və Cənab Prezident dəfələrlə bütün bəyanatlarında, bütün çıxışlarında qeyd edib ki, Azərbaycan vətəndaşının rifahı Azərbaycanın həyata keçirdiyi siyasətin ana mərkəzində durur, ana xəttini təşkil edir. Və əlbəttə ki, qeyd etdiyiniz tədbir, o cümlədən digər silsilə tədbirlər də istisna deyil. Məhz post-müharibə dövründə ölkə başçımız bir çox proqramları genişləndirdi. Xüsusilə mənzil və avtomobil təminatı proqramı genişləndi. Mən vurğulayım ki, bu il üçün qarşımıza qoyulan tapşırıq, hədəf 3000 şəhid ailəsinə, müharibə əhlinə mənzillərin təqdim edilməsidir ki, bu ümumiyyətlə öncəki illərdən dəfələrlə artıqdır. Və Azərbaycan çox nadir ölkələrdən biridir ki, şəhid ailələrinə, müharibə əhlilərinə bu səpkidə geniş bir proqram icra edir. Bugünə dək demək olar ki, 11 min mənzil məhz şəhid ailələrinə, müharibə əhlilərinə təqdim edilmişdir ki, onun da bu il 1600-ü təqdim edilibdir. İlin sonuna qədər də dediyim kimi, hədəfimiz 3000-dir, bu proses davam edəcəkdir. 11 min mənzil 100 milyonlarla manat vəsait deməkdir. Yəni, bu kifayət qədər geniş, maliyyət tumlu, kifayət qədər böyük bir rəqəmdir və ölkə başçımızda məhz bu istiqamətə ana vəsaitləri yönəldərək şəhid ailələrimizin, müharibə ailələrimizin təminatını ən yüksək səviyyədə həyata keçirtmək üçün tapşırıqlarını ver və bu siyasəti icra edir. Digər tərəfdən avtomobil təminatı proqramı üzrə də müharibə əhlilərinə təqdim edilən avtomobillərin sayı artıq 7200-ü ötübdür. 7200 avtomobil bu dövrlər ərzində müharibə əhlilərinə dövlət tərəfindən əvəzsiz olaraq təqdim edilibdir. Bu ildə 100 avtomobil artıq təqdim edilibdir və bu proses də ilin sonuna dək davam edəcəkdir. Əlbəttə, bunlar post-müharibə paketinin sadəcə bir hissəsi idi. Post-müharibə paketi daha geniş idi və bu paketin anonsunu da yenə də Cənab Prezident ötən il sonunda, son günlərində imzaladığı fərman və sərəncamlarla verdi. Şəhid ailələrinə, müharibə əhlilərinə, müxtəlif sosial cəhətdən həssas insanlara verilən sosial müavinətlərin, təqaüdlərin məbləği bir sıra hallarda 2 dəfə, orta hesabla isə 60% artırıldı. Yeni vətən müharibəsi qəhrəmanı, deməli, Cənab Prezidentin təqaüdü təsis olundu 2000 manat məbləğində aylıq olaraq və yenə də vətən müharibəsi qəhrəmanlarının təminatının davamı olaraq 25 avqustda, yəni açılış tədbirindən bir gün öncə Cənab Prezident növbəti fərmanını imzaladı və vətən müharibəsi qəhrəmanlarına da dövlət hesabına mənzillərin təqdim edilməsinə dair tapşırığını verdi. Bu proses də artıq başlamışdır və biz düşünürük ki, cari ay ərzində də vətən müharibəsi qəhrəmanı ailələrin hər biri mənzillərlə təmin olunacaqdır. Yəni, bu geniş bir paketin tərkib hissəsidir və əlbəttə ki, bu paketin icrası dövlətin şəhid ailələrinə, müharibə ailələrinə verdiyi önəmin, diqqətin bariz bir təzahürüdür. Sonra bu paketin ümumiyyətlə neçə əsas komponenti var? Ümumiyyətlə, post-müharibə
segmentində görülən işlərə baxsaq, burada əlbəttə ki, ana xətlərdən birini sosial ödənişlər təşkil edir. Və bugünə dək 18 mindən yuxarı insana sosial ödənişlər, yəni pensiyalar, müavinatlar, Azərbaycan Respublikası Prezidentinin təqaüdləri təyin olaraq ödənilmişdir. İkinci bir istiqaməti sosial, psixoloji və reabilitasiya xidmətləri təşkil edir ki, 7 mindən çox şəxs məhz bu xidmətlərlə təmin olunubdur. Onlarla həm sosial psixoloji iş aparılıbdır, həm reabilitasiya mərkəzlərində onların müalicələri təşkil olunubdur və ən önəmli istiqamətlərdən biri olaraq əzalarını itirmiş qazilərimiz üçün ən müasir dünyada mövcud olan bugünə ən müasir 4-cü nəsil elektron protezlər təmin edilibdir. Mən rəqəm olaraq qeyd edim ki, bugünkü günə öz əzalarını itirən 182 qazimiz var. Və onlardan artıq 140-ı təmin olunub. Artıq dediyim kimi ən müasir elektron 4-cü nəsil protezlərlə təmin olunubdur və bu protezlərin də dəyəri itirilən əzanın oynaqların sayına görə 30 min ilə 100 min manat arasında aşağı əzalar üçün, 100 min ilə 250 min manat arasında isə yuxarı əzalar üçün, yəni qollar üçün sərf olunur ki, bunu da tam şəkildə dövlət əvəzsiz olaraq ödəyir bu vətəndaşlarımıza onların təkrar həyata inteqrasiyası üçün, onların cəmiyyətdə öz rollarını, öz yerlərini tam tapmaları və eyni zamanda onların sosial və peşə reabilitasiyasının çox böyük əhəmiyyət kəsb edən bu proqramı da uğurla icra edir. Dediyim kimi, artıq 182 nəfərdən 140-ına bu protezlər təmin olunubdur və növbəti 2-3 ay ərzində də biz planlaşdırırıq ki, bütün qazilərimizin, yəni amputasiyası olan bütün qazilərimizin elektron protezlərini tam şəkildə təmin edək. Bu paketin üçüncü bir istiqaməti məşğulluq proqramları idi və bu sahədə də çox geniş işlər icra olundu. 7 mindən artıq bizim şəhid ailəmiz, qazilərimiz, müharibə iştirakçılarımız dövlət hesabından maliyyələşdirilən müxtəlif aktiv məşğulluq tədbirlərinə cəlb olundu. Burada əlbəttə ən böyük hissəni özünü məşğulluq proqramı tutur. Özünü məşğulluq proqramı çərçivəsində qazilərimizə ayrılmış, bugünə də cəlb edilmiş qazilərimizin, şəhid ailələrimizin sayı 5 mindən artıqdır. Yəni, böyük bir hissəsi məhz özünü məşğulluq proqramı hesabına öz kiçik ailə təsərrüfatını, mikro bizneslərini qurmaq imkanı yaradılır. Yəni, ümumilikdə bugün qiymətləndirsək, post-müharibə paketi 26 mindən çox şəxsə əhatə eləyibdir və onlara 36 mindən çox xidmət göstərilibdir. Əlbəttə, nəzərə alsaq ki, bizim müharibədə itkilərimiz, yəni şəhidlərimiz 3 min ətrafındadır, yaralılarımız bundan bir qədər çoxdur. Bu paket həm yaralıları, əlilliyi olub-olmasından asılı olmayaraq həm yaralıları, həm şəhid ailə üzvlərini əhatə edir və əlbəttə ki, müharibə iştirakçılarımızla da bağlı silsilə tədbirlər həyata keçir. Səlim mən, bu şəhid ailələrin üzvləri sonra, məsəl üçün, müharibədə zərər çəkmiş, yaralanmış bizim döyüşçülərimiz var ki, onlar artıq bərpa proseslərinə cəlb olunublar və bunların da işlə təmin olma məsələsini, siz qismən bu məsələyə toxundunuz, amma bu istiqamətdə sizin nazirlik həm də məşğulluq marafonuna start verib. Bu, özü-özündə çox diqqət çəkən bir məqamdır. Mənə gəl, həm də novatorcasına belə həyata keçən bir addımdır, təşəbbüsdür. Bax, onun əsas məziyyətləri, xüsusiyyətləri nədən ibarətdir bu marafonun? Çox önəmli bir nöqtəyə toxunduz. Sosial ödənişlər, mənzil təminatı, avtomobil təminatı, reabilitasiya xidmətləri, bunlar passiv sosial dəstək xidmətləridir. Amma bizim ana hədəfimiz aktiv xidmətlərin genişləndirilməsi və həmin ailələrin, həmin şəxslərin əmək bazarına qazandırılması. Və burada da əlbəttə ki, ən önəmli istiqaməti məşğulluq təşkil edir. Çünki həmin şəxslərin biz məşğulluğunu təmin etməklə onların gələcək rifahını təmin edirik. Onların asıllığını azaldırıq. Burada qeyd etdiyim kimi, ən böyük proqram özünü məşğulluq proqramı idi. Və buna əlavə olaraq da yeni bir təşəbbüs irəli sürüldü. Ölkə başçımız da bu təşəbbüsü bəyan etdi bundan bir öncəki açılış zamanı. Və bu Xocasən qəsəbəsində olan yaşayış kompleksinin açılışı zamanı və çox qısa bir müddətdə, cəmi bir aylıq bir dövr keçibdir bu təşəbbüsün elan olunmasından, həm cəmiyyətimiz, həm sahibkarlarımız çox böyük maraq göstərdilər. Bu məşğulluq marafonu çərçivəsində dediyim kimi bir aylıq bir dövr ərzində
450'dən artıq həm dövlət, həm də özəl sektoru təmsil edən işə götürənlərimiz öz vakansiyalarını elektron portallarda yerləşdirdilər. Bugünə 2100'dən artıq vakansiya bu portallara yerləşdirilibdir və çox əlamətdar haldır ki, 600'dən çox şəhid ailəsi üzvü və qazimiz məşğulluq marafonu çərçivəsində artıq işlə təmin olunubdur. Bunların 80%-i qazilərdir, yaralanmış şəxslərimizdir və bu proqram davam edəcəkdir. Məşğulluq proqramları qismində eyni zamanda onların peşə təhsilinə yönəldilməsi, onların ixtisas artırılması üzərində də iş aparılır ki, düşünürük bu da önəmli bir istiqamətdir. Yeni ixtisas qazanmaqları və əmək bazarında öz layiqli yerlərini tutmaları üçün. Digər tərəfdən bizim müxtəlif sosial tərəfdaşlarla birlikdə əmək haqqının birgə maliyyələşdirilməsi proqramı və digər məşğulluq proqramlarımız var ki, mən inanıram ki, onların çərçivəsində də mərhələlərlə biz ehtiyacı olan bütün müharibə iştirakçılarımızı, bütün qazilərimizi, bütün şəhid ailəsi üzvlərimizi işlə təmin edəcəyik. Cənab Nazir, bu innovativ müstəvidə də mən deyərdim, gözə çarpan bir dinamizm var və yeni-yeni gedişlər artıq hardasa fəaliyyətdədir və portallar yaradılır, sonra yeni texnoloji xətlər yaradılır və digər tərəfdən dost mərkəzləri artıq proseslərə cəlb olunub. Bax, bu istiqamətdə əsas gözləntilər nədən ibarətdir? Çünki həm də əlaqələndirmə işinə yeni bir nəfəs verilir sizin nazirliyin tərəfindən. Çox önəmli bir istiqamətə toxunduz. Əslində qalsa bunun özü də inzibati praktik olaraq post-müharibə paketinin tərkib hissəsidir. Bu da Cənab Prezidentin təşəbbüsü ilə irəli gəldi və onun iyun ayında imzaladığı fərmanla şəhid ailələri və müharibədə yaralanan şəxslər üçün vahid əlaqələndirmə mərkəzinin yaradılması qərarı alındı. Bu mərkəzlərin ilk mərhələdə Bakı şəhərində dost mərkəzləri çərçivəsində yaradılması, sonradansa ölkənin bütün regionlarında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yerli qurumların bazısında yaradılması qərarlaşdırıldı. Vahid əlaqələndirmə mərkəzi artıq iyun ayında verilmiş sərəncam hökumət üzvləri, hökumət qurumları tərəfindən uğurla icra olundu və artıq 23 avqust tarixindən etibarən tam fəaliyyətə başladı dost mərkəzlərində. Bu mərkəzlərdə, vahid əlaqələndirmə mərkəzlərində 7 qurum üzrə 26 xidmət göstərilir və ilk birinci həftəmizdə 330-dan artıq müharibədə yaralanan vətəndaşlarımıza və eyni zamanda şəhid ailəsi üzvlərinə bu mərkəzlərdə xidmət göstərilibdir. Ən çox müraciət Müdafiə Nazirliyinin sahəsi üzrədir, eyni zamanda Dövlət Sığorta Şirkətinin sahəsi üzrədir, yerli icra hakimiyyətləri ilə bağlı müraciətlərdir, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xidmətləri üzrə, səfərbərlik xidməti üzrə müraciətlərdir. Bu müraciətlərdə operativ şəkildə yerində sürətlə icra edilir və bütün dövlət qurumlarımız qeyd etdiyim və qeyd etmədiyim 7 dövlət qurumu hamısı əlaqələndirilmiş şəkildə bu müraciətlərin operativ və sürətlə həll edilməsinə çalışırlar. Mən bildiyimə görə bu dost mərkəzləri həm də azad olunmuş ərazilərimizdə yerləşdirilməlidir. Yəni siz bayaqları şəbəkə haqqında danışdınız. Yəni bu şəbəkə belə bir geniş hal alacaq və həm də o həssas bölgələrdə də onlar olacaq və onların bax fəaliyyətini necə təmin edəcəksiniz qısaca? Ümumiyyətlə mən burada həm də dost mərkəzlərinə biraz toxunmaq istərdim. Dost təşəbbüsü, dost mərkəzləri, dost konsepsiyası bilirsiniz ki, Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım Əliyevə məxsusdur. Onun bu təşəbbüsü Cənab Prezidentin müvafiq fərmanları ilə təsdiq olundu və 2018-ci ildə dost konsepsiyasının yaradılmasına dair Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müvafiq tapşırıqlar verildi. Qısa müddət ərzində bizim mərkəzlər yaradıldı, aktiv fəaliyyətə başladı və mən bugün fəxrlə deyə bilərəm ki, cəmi ilk mərkəzin açılmasından cəmi 2 il müddət keçməsinə baxmayaraq 11 müxtəlif istiqamət üzrə 152 xidmət bugün dost mərkəzlərində vətəndaşlarımıza göstərilir. Və bu 2 il ərzində 500 min vətəndaşımıza bu mərkəzlərdə xidmət göstərilibdir. Və 500 mininci vətəndaş da bugünlərdə oldu. O da müvafiq təqdimatla bizim dost mərkəzlərinin, dost agentliyi tərəfindən mediaya elan edildi.
500 min vətəndaşın hər birindən aparılan sorğu əsasında, çünki onlar xidmət aldıqdan sonra önlərindəki monitorda xidmətin keyfiyyətinə dair qərarlarını bildirirlər. Ümumi vətəndaş məmnunluğu 97%-in üzərindədir. Və qısa bir müddət ərzində DOST şəbəkəsi bütün ölkəni əhatə edəcək və sosial xidmətlərin, məşğulluq xidmətlərinin, əmək xidmətlərinin vətəndaşlara göstərilməsində hər halda bu çox böyük bir irəliləyişimizə səbəb olacaqdır və mən xüsusi olaraq vurğulayım ki, DOST konsepsiyası Azərbaycanın bir know-how-sudur və hal-hazırda 14 ölkə bu yeniliklə maraqlanıbdır. 14 ölkə bu təcrübəni, bu praktikanı öz ölkəsində tətbiq etməyə çalışır. Və əlbəttə ki, DOST konsepsiyasından biz işğaldan azad olunmuş ərazilərimizi xüsusi olaraq burada nəzərə tutmuşuq və ilk mərkəzimiz də artıq Şuşa şəhəri haqqında qəbul edilən qanunvericiliyə əsasən ilk mərkəzimiz də məhz Şuşa şəhərində olacaqdır. Bunun da üzərində hal-hazırda iş aparılır və mən düşünürəm ki, yaxın dövrlərdə onun artıq icrasına, əməli icrasına başlanacaqdır və DOST mərkəzləri ilk mərkəz Şuşa olaraq, amma sonradan da Qarabağımızın hər bölgəsini əhatə edərək geniş bir şəbəkə şəklində vətəndaşlarımıza xidmət göstərəcək. DOST konsepsiyasının ikinci bir önəmli istiqamətdə əyani xidmətlə yanaşı, həm də vətəndaşlara onlayn xidmətin göstərilməsidir ki, cəmi 2 il ərzində 1 milyon 100 min vətəndaş müraciəti məhz onlayn qaydada çağrı mərkəzi vasitəsilə və ya elektron vasitələrlə vətəndaşlarımıza bu xidmət də göstərilibdir. Yəni, cəmi 2 illik bir dövrdə 500 min insan əyani qəbul, 1 milyon 100 min insan onlayn qaydada bu xidmətlərdən yararlanır. Bu, faktiki Azərbaycan əhalisinin 15%-dən artıqdır. Bu mexanizm özünü doğruldu və bu mexanizmi biz bugün digər xidmət sahələrinə də yönətməyə çalışırıq. Mən ümumiyyətlə, yəni Azərbaycan dövlətinin sosial proqramları, onların inkişaf meyillərinə belə deyək də qatılması, yəni dövlət başçısının bilavasitə nəzarətində olan məsələdir. Yəni biz aralarda görürük ki, bütün müavinətlər, təqaüdlər, digər demək xüsusi belə deyək də maliyyə dəstək formaları onlar arta-arta gedir. Və bu baxımdan təbii ki, Azərbaycanda yeni bir abahava yaranıb da, yəni insanlar artıq öyrəncəlidirlər və bir halda ki, hər hansı bir zirvəyə biz çatırıq, yəni ondan artıq geriyə yol yoxdur. Biz ancaq yəni irəli gedək. Bax, bu istiqamətdə planlarınızı siz necə dəyərləndirirsiniz? Toyuq mən, ümumiyyətlə qeyd edeyim ki, sosial müdafiə sahəsində, sosial ödənişlər sahəsində, məşğulluq və əmək münasibətləri sahəsində çox böyük nailiyyətlər Azərbaycan dövləti əldə edibdir. Mən təkcə son 3 ilin rəqəmlərini səsləndirib, o fərqləri, çünki mən inanıram ki, bizim izləyicilərimizin də ən çox maraqlandığı ilk öncə sosial ödənişlərdir. Bugün, əgər 3 il öncəsi ilə müqayisə eləsək, sosial ödəniş alan vətəndaşlarımızın sayı 160 min nəfər artıbdır. 7%-ə yaxın bir artımdır və 2 milyon 400 min vətəndaşımız aylıq əsasda. Bir dəfəli ödənişləri bura daxil etmirik. Aylıq əsasda Azərbaycan dövlətinin ödədiyi sosial ödənişləri alır. Və son 3 ildə bu məbləğ 60% artıbdır. 2,4 milyard manat artaraq 6 milyard manatı keçibdir. Yəni, çox nadir ölkə cəmi 3 illik bir dövrdə bütün sosial ödənişlərinin ümumi məbləğini 60%-ə qədər artıra bilir. Bu, böyük nailiyyətdir. Digər tərəfdən, orta pensiyamızın məbləği 60% artıbdır. Digər tərəfdən minimum pensiyamızın məbləği 2 dəfə artıbdır. Yəni, həm ödəniş alan insanların sayı artır, həm ödəniş məbləği 60% artır, həm orta pensiya məbləği artır, həm xüsusi diqqət minimal pensiya alan insanlara yönəldir, onların aldığı ödənişlər təqribən 2 dəfə artır. Bu, böyük bir sosial siyasətdir və çox böyük bir vəsait də tələb edir. Və Azərbaycan dövləti də bu vəsaiti dövlət büdcəsindən, eyni zamanda büdcədən kənar fondları vasitəsilə təmin edir. Cari ildə də bu tendensiya davam edir. Hüsam, mən üzr istəyirəm, bəs əmək bazarındakı konyunktura necə təsir göstərir, bax, bu müavinətlərin artması? Bir mənalı olaraq onlar bir-birindən qarışıqlı əlaqəlidir. Mən bu ilin də rəqəmlərini deyim, əmək bazarına keçirmə icazə verirsə, bu ildə bu dinamika davam edir. Və cari ilin 7 ayının göstəricilərinə baxsaq, ötən ilin 7 ay ilə müqayisədə sosial ödənişlərin məbləği 150 milyon manat artıbdır. Yəni, sosial ödənişlərdə artımlar 1 milyondan, 10 milyondan, 20 milyondan ölçülmür. 100 milyonlarla ölçülür və bu da davamlı olaraq gedir.
Yəni keçən illə müqayisədə təqribən 5%-lik bir artımımız var. Amma bu çox sıx əlaqəlidir əmək bazarı ilə. Çünki əmək bazarında leqallaşma artdıqca, əmək haqlarında leqallaşma artdıqca, əmək müqavilələrinin sayı artdıqca daha çox insanı bizə əhatə edirik. Çünki sosial ödənişlərin böyük bir qismi məhz pensiya ödənişləridir. Pensiya ödənişi isə insanın özünün qazandığı hüquqdur. Yəni o əmək müqaviləsində işləyib öz əmək haqqını leqal alıb sosial sığortalarını ödəməlidir ki, dövlət də onları indeksasiya edərək və daha da artırılmış şəkildə onlara təqdim etsin. Bu sahədə çox müsbət dinamikanı görürük. Son 3 ilə nəzər saldıqda əmək müqavilələrinin sayında təqribən 25%-lik artım görürük. 350 min əmək müqaviləsi artıbdır. Özəl sektorda isə artımlar daha böyük rəqəmlərlə uzlaşır. Təqribən 52%-lik bir əmək müqavilələrinin sayında artım var. Təqribən 260 min müqavilə artımımız var. Daha gözəl mənzərə əmək haqqı fondundadır. Son 3 ildə əmək haqqı fondunun artımı 82%-dir. Bunun bir qismi əlbəttə ki, yeni açılan iş yerləri, yeni imzalanan əmək müqavilələridirsə də, bir qismi xüsusilə pandemiya dövründə bu mövcud əmək münasibətlərinin leqallaşması hesabına olan artımdır. Median əmək haqqımız, orta əmək haqqımız orta hesabla 30%-dən çox artıbdır. Cari ildə də bu tendensiya davam edir. Həm median əmək haqqı artır, həm orta əmək haqqı artır və əlbəttə ki, bunların yekun nəticəsi də son nəticədə sosial ödənişlərin genişlənməsinə imkan yaranır. Sayın müəllim, siz bilirəm ki, elektron və proaktiv texnologiyalara çox böyük üstünlük verirsiniz və bu özünü doğruldur, yəni müasirləşmə gedir və bu istiqamətdə də spektr durmadan genişlənir. Bax, bu istiqamətdə sizin üçün ən önəmli olan nədir hal-hazırda? Tofiq müəllim, ümumiyyətlə inzibati icraatın yaxşılaşdırmasının bir neçə növləri var. Biri vahid pəncərə mexanizmi idi, dost mərkəzləri vasitəsilə həyata keçirilirdi. Digəri isə əlbəttə ki, elektronlaşmadır. Xidmətlərin elektron göstərilməsi, məmur vətəndaş təmasının minimum endirilməsi. Bugün Nazirliyin göstərdiyi xidmətlərin 3-də 2-si 103 xidmət tam elektronlaşıbdır. 103 xidmətimizi biz bütün başlanğıcından yekununa qədər elektron qaydada göstərə bilirik. Şəffaflıq təmin olunur tam o, şəkildə. Bir mənalı olaraq o şəffaflığı təmin edir. Və burada mən maraqlı rəqəmi açıqlayayım. Cari ilin cəmi 7 ay ərzində 15 milyon xidmət elektron göstərilib vətəndaşlarımıza. 400 min elektron arayış təqdim olunubdur. 120 minə yaxın elektron təyinat aparılıb. Bu nə deməkdir? Müavinat, pensiya, təqaüd olmaq üçün əvvəl vətəndaşımız 3 ay, 2 ay sənədlər toplayırdı, müxtəlif qurumların qapısını döyürdü. Bugün isə onlar həmin hüquqları yaranan gün elektron proaktiv qaydada alınır. Yəni 120 min insan hər hansı bir qapı döyməyibdir, heç yerə getməyib 7 ay ərzində. Dediyim kimi cəmi 15 milyon xidmət bugün elektron göstərilibdir. Ünvanlı yardım mexanizmi tam elektronlaşdırılıbdır, özünü məşğulluq mexanizmi tam elektronlaşdırılıbdır və onların səmərəsini də biz görürük. Evet. Həm saxta hallar aradan çıxır, şəffaflıq təmin olunur, məmur vətəndaş təması minimum endirilir və xidmət sayı artır. Çünki əyani xidmət biz 10 minlərlə, 100 minlərlə edə bilərik. Əyani xidməti biz 15, 20, 30 milyon eləyə bilmərik. Ona evet. Nazirliyin işçi resursu da çatmaz. Amma elektron xidmətlər buna tam imkan verir ki, bunlar elektron qaydada həyata keçirilsin və onların da müsbət nəticələrini mən inanıram ki, bu xidmətlərdən istifadən hər bir vətəndaş görübdür. Və burada da mən düşünürəm ki, ən önəmli alət də şəffaflıq baxımından e-sosial portalının yaradılması oldu. Və biz o e-sosial portalı vasitəsilə hər bir vətəndaşımıza imkan yaratdıq ki, onun haqqında dövlətin sosial sahədə malik olduğu bütün məlumatları özü daxil olsun. Həm iOS platformasından, həm Android platformasından, həm müxtəlif kompüter şəbəkələrindən bura girib istənilən an multimedia vasitələri. Multimedia istənilən an öz bank hesabında olduğu kimi məlumatları necə alırsa kartında, o məlumatların hamısında onun tam şəkildə girişi var və bu da imkan verir ki, şəffaflığın başlanğıcı buradan başlayır. Vətəndaş nəzarət edə bilir ki, onun fərdi hesabında nə qədər pul var, ona ünvanlı yardım nə qədər təyin olunub, pensiya nə qədər təyin olunub, nazirliyə nə məktub yazıb, nə cavab alıbdır, çağrı mərkəzində müraciətlərinin cavabları nədir. Yəni, açıqlığın, ictimai açıqlığın ən ana qayəsi oydu və bu gündə 1 milyondan çox vətəndaşımız e-sosial portalının aktiv istifadəçisidir. Və mən inanıram ki, bir müddət sonra Azərbaycan əhalisinin
ən azından yetkin əhalisinin mütləq əksəriyyəti bu portalda daimi istifadəçi olacaq, gündəlik öz məlumatlarını yoxlaya biləcək. Bəli, təbii ki. Və istərdim söhbətimizin sonunda Salim əmi biz paralimpiyaçılarımızın uğurlarından da qismən də olsa danışaq, çünki onlar bu il bizi çox sevindirdilər və eləcə də onlar da dövlətin belə deyək sosial proqramlarını həm özləri öz həyatlarında duyurlar və bir də ki dövlət başçısında bu istiqamətdə də çox böyük səyləri var ki, onların da ehtiyacları ödənilsin. Bax, istədim bu məsələyə münasibət bildirəsiniz. Toruq müəllim, ümumiyyətlə idman sahəsinə diqqət hər halda cənab prezidentin fəaliyyətinin ilk günlərindən bugünədək sezilən ən ana istiqamətlərdən biridir və məhz ölkə başçımızın təşəbbüsləri, gərgin əməyi, tapşırıqları nəticəsində Azərbaycan idman sahəsində öz sözünü demiş bir dövlətə çevrilibdir və Azərbaycanda çox ciddi idman potensialı yaradılıbdır. Bu potensial həm infrastruktur baxımından, həm idmançılarımızın uğurları baxımından daim bizi sevindirir. Paralimpiyaçılarımız da daim ölkə başçımızın diqqətində olublar. Milli Olimpiya Komitəmizin diqqətində olublar. Milli Paralimpiya Komitəsi sıx əməkdaşlıq aparıb həm nazirliklərimizlə, həm Milli Olimpiya Komitəmizlə, həm də hökumət üzlərimizlə, hökumət qurumlarımızla və mən xüsusi fəxrlə qeyd edeyim ki, hələ 2008-ci ildə ölkə başçımızın tapşırığı ilə Qafqazda ən böyük Paralimpiya idman kompleksi yaradıldı və onun açılışında da ölkə başçımız və birinci vitse prezidentimiz iştirak elədi. Və bunun hamısının bariz nəticəsini biz bugün Paralimpiya oyunlarında görürük. Bugünə artıq Azərbaycanın 11 qızıl medalı, 1 gümüş medalı, 4 bürünc medalı var. Bu çox böyük nailiyyətdir. Yaxşı göstərir. Bu tarixi rekorddur. Azərbaycanın indiyədək Paralimpiyalarda topladığı qızıl medalların sayı 9 idi. İndi isə bir oyunda biz 11 qızıl medal toplayırıq. Mütləq əksəriyyəti paralimpiyaçılarımızın bizim komplekslərimizdə məşq edən, Azərbaycan dövlətinin o qayğısının hamısını gündəlik həyatında hiss eləyən bizim idmançılarımızdır. Onlar da çox böyük nailiyyət əldə etdilər. Bugünə Azərbaycan Dünya Paralimpiya oyunlarında 10-cu yerdədir. Yəni, bunun özü çox böyük göstərişdir ki, 10 illiklər boyu ən böyük idman ölkələri olan ölkələrin bir çoxu hələ də bu sıralamada bizdən geridə qalırlar. Əlbəttə, bu sıralama dəyişəcək. Çünki iştirak edən idmançı sayı və digər parametrlər öz təsirini göstərəcəkdir. Amma bugün paralimpiyaçılarımız hər birimizin qürur mənbəyinə çevrilibdir. Və təsadüfü deyil ki, oyunları onların getməmisindən əvvəl, oyunların getdiyi dövrdə ölkə başçımız dəfələrlə onlarla bağlı təbriklərini çatdırıb, diqqətini göstərib, qayğısını göstərib. İlli əsasda onlara çox ciddi şəkildə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Gənclər İdman Nazirliyi vasitəsilə vəsaitlər ayrılır və onların yenə də hazırlığı üçün daim diqqət göstərilir. Nəticələr göz qabağındadır, əlbəttə hamımızı çox ürəkdən sevindirir və oyunlar hələ bitməyib, oyunlar davam edir. Bəli, davam edir. Növbəti xəbərlərimiz də gələ bilər. Əlbəttə, hər biri bizim qəhrəmanımızdır və mən inanıram ki, hər bir idmançımızla birlikdə Azərbaycanın hər bir vətəndaşı ürəkdən böyük bir fəxarət hissi keçirir. Arzu elə ki, o yeni gözlədiyimiz xəbərlər hamısı yaxşı xəbərlər olacaq, ürək açan xəbərlər olacaq və təbii ki, bizim idmançılarımız da yaxşı göstəricilərlə özlərini dünyada təsdiq edəcəklər. Salim əmi, çox sağ olun. Maraqlı müsahibəyə görə çox faydalı məlumatlarla bölüşdünüz və mən elə bilirəm ki, tamaşaçılarımız da darıxmadılar, əksinə bəhrələndilər və mən sizə öz adımızdan təşəkkürümü bildirirəm və uğurlar arzulayıram. Təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bir günlük bu qədər biz görürük ki, sosial istiqamətdə bizim dövlətimizin gördüyü işlər həm həcm etmə, həm mahiyyət etibarilə genişlənir, artır və təbii ki, bu özünü həm kəmiyyət, həm də keyfiyyət göstəricilərində əks etdirir. Təbii ki, belə olmalıdır, çünki diqqət böyükdür. Dövlət rəhbəri bu məsələləri hamısını strateji hədəf kimi müəyyən edib və ona görə də biz ildən ilə bu istiqamətdə yeni-yeni yüksəkliklərə qalxa bilirik. Bugünlük bu qədər. Çox sağ olun ki, bizə diqqət etdirdiniz. Salamat qalın. Yenə efirdə görüşənədək.